İnsanlıq üçün böyük bir problemə çevrilən narkomaniya əhali, xüsusən də gənclər arasında geniş yayılıb. Bu filmdəki səhvi düzəltmək olar. Sənin həyatını yox. Səhv etmə. Narkomaniya insanları sağalmaz xəstəliklər məngənəsində boğan ağ ölümdür. Narkomaniya Yunan sözüdür. Narka donub qalmaq, maniya psixi pozğunluq deməkdir. Mərkəzi sinir sisteminə spesifik təsir göstərən və tez bir zamanda asıllıq yaradan maddələrə narkotik maddələr deyilir. Narkomaniya digər vərdişlərə görə daha təhlükəlidir. Narkotikdən istifadə edənlərin əksəriyyəti gənc ikən ölür. Narkomaniya ilə bağlı problemləri daim ictimaiyyətin nəzarəti altında saxlamaq məqsədi ilə BMT iyun ayının 26-sını narkomaniyaya və narko biznesə qarşı beynəlxalq mübarizə günü elan etmişdi. İnkişaf yolunda inamla irəliləyən ölkəmizdə həyatın bütün sahələrində, o cümlədən narkomanlığa və narkotik vasitələrinin qanunsuz dövriyyəsinə qarşı mübarizə sahəsində uğurlu işlər nəzərə çarpacaq dərəcədədir. Ümummilli lider Heydər Əliyev tərəfindən problemin ilk dəfə dövlət səviyyəsinə qaldırılması, milli proqramların qəbul edilməsi, BMT-nin bu sahədə qəbul etdiyi konvensiyalara qoşulması, yeni qanunların qəbul olunması, qanunvericilik bazasının təkmilləşdirilməsi, dünya birliyinə inteqrasiya proseslərində regional və beynəlxalq layihələrdə iştirak Azərbaycanın narkomaniya ilə mübarizədə fəal və ardıcıl mövqe tutduğunu bir daha nümayiş etdirir.